19 yaşımda təhsil alarkən nişanlanmışam. Amma ailə tepkisi olmayıb, yəni öz istəyimlə ailə qurmuşam. Artıq 20 yaşında mən köçmüşdüm və 3-cü kursda təhsil alırdım, 3-cü kursda oxuyurdum. Evdən razılığı olmadı ki, mən oxuduğum yerdə qalım, Şamaxıda təhsil alırdım. Ona görə də hər gün Axsudan Şamaxıya preval qalxaraq universitetə gedirdim. Elə imtihan ərəfəsində də övladım dünyaya gəldi. Mənim həyat yoldaşım mənim təhsil almağımın tam əleyhinə idi. Bir gün tam təsadüf bir hadisə oldu bizim evdə. Mən qaynanama dedim ki, mən artıq təhsilimi başa vururum, işləmək istəyirəm. O dedi ki, sən yoldaşımın xasiyyətini bilirsən, o səni heç cür işləməyə qoymayacaq. Mən işləmək istəyirəm deyəndə, işləyəcəm deyəndə, o dedi ki, işləməyəcəksən. Mən işləyəcəm, o işləməyəcəksən. Və beləcə o axırda mənə dedi ki, əlini qıraram, barmağını qıraram sən işləsən. Mən dedim ki, qırırsansa dur qır, amma işləyəcəm. Elə mən belə deyən kimi yapışdı barmağını, bu şəkildə, baxın, mənim barmağımı qırıb. Bu şəkildə barmağımı qırdı. Düzdür, sonra özə həkimə apardı, amma burada bu şişkinlik qaldı. Mən bugün o şişi o günlərdən xatirə saxlayıram. Birinci ildə televizora açdım, xəbərlər gedirdi. Alt yazıda gördüm, yazılıb ki, Təhsil Nazirliyi belə bir qərar verdi ki, bugündən sonra müəllimlərin işə qəbulu imtihanla olacaq. Bu mənim üçün ən böyük şans idi. Böyük problemlər qalmağa. Axırda dedi ki, mənim pulum yoxdur səni işə qoymağa. Mən sənə pul verməyəcəm. Əgər özün imtihanla keçə bilirsənsə, get, amma əminəm ki, keçməyəcəksin. Dedim, əsas odur ki, sən mənə imtihanı apar, bəsindir. Mən gəldim burada Təhsil Nazirliyində imtihan verdim. Axsu rayonu, Təkdəkən, tam orta məktəbinə Azərbaycan dili ədəbiyyat müəllimi kimi qəbul oldum. Həmin ərəfədə artıq ikinci övladımı da dünyaya gətirmişdim, qızımı da dünyaya gətirmişdim. Dəfələrlə olub ki, mən qaynanam evdə olmurdu, işə gedirdi. Mən uşağı səbətə qoyub özümdən işə aparırdım. Körpə uşağı yeməyin qoyurdum orada, yatırdı. Kənd yeridir, kənddə məktəbdə odun sobaları qalanır. Mən onu qoyurdum, uşaq orada yatırdı. 3 il tamam olandan sonra mən atamgilə qonaq gəldim. Dedim gəlmişkən, həm də imtihandı, yer dəyişmə imtihandı, bir özümü sınayım. Amma heç kimə demədim bunu. Gəldim, gizlincə imtihan verdim. Əslində, heç bilmirdim mən Respublika üzrə rekord bal yığacam. Həmin vaxt 35 sual olurdu, elə 35 bal topladım. Və səhvsiz yazmışdım və Nazirlik tərəfindən təyin olundum Xırdalan şəhər 10 saylı tam orta məktəbə. Mən dedim ki, mən kəndə qayıtmayacam. Bu tərəfdən qaynanamı da